Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tüm zale yaşamak isteyirdi. Ama son dəqiqələrində nəfəs ala bilmirdi. Həkimlərə yalvardı ki, məni aparata qoşun, nəfəs alım. Reanimasiyaya yola salanda da axırıncı sözü bu oldu ki, gedirəm, amma qayıdacam, yaşayacam. Qafqaz İnfo'nun məlumatına görə bunu jurnalistlərə açıqlamasında əməkdar artist Tünzalə Əliyevanın bacısı Təranə Əliyeva bildirib. Bacısının sözlərinə görə kızı Tünzalənin öldüyünü bilmir. Yayılan video köhnədir, çünki uşağın xəbəri yoxdur. Həmişə deyirdi ki, Tünüş ölsə, mən də ölərəm. Ona görə qorxudan nəsə deyə bilmirik. O qeyd edib ki, aktrisan atasının səhhəti yaxşı olmadığı üçün yas mərasimində iştirak edə bilmir. Atamın təzyiqi düşdü, yaxşı deyil. Bircə onunla təskinlik tapıram ki, Tünzalənin üzünü açanda gülürdü. Qeyd edək ki, Tünzalə Əliyeva ötən gün uzun sürən xəstəlikdən sonra vəfat edib. Allah rəhmət eləsin.